Zaur, oyun və yaxud məşq zamanı başınıza gələn ən maraqlı hadisə? Ən maraqlı hadisə deyim də, İslam oyunlarında 2017-ci ildə, dedim, biz 2005-ci ildə də İslam oyunlarını Ərəbistanda keçirdik, Səhv Ərəbistanda keçirdik, qızıl mükafatçı olmuşduq. 2017-də 3-3 yarışlarında, demək, basketbolca 3-3 yarışları oldu. Sözünüz orada heç kəs gözləmirdi biz çempion olduq, biz hətta dünya çempion Qatarı udub, çempion olduq 2017-ci ildə qızıl mükafatçı. O çox maraqlı hadisə idi. Zaur, basketbolçu kimi sizə ən çox hansı sual verirlər və doğrudan da cavabınız bizə maraqlıdır. Həmişə bir sual var, yəni basketbol boya xeyirdir, yoxsa yox. Məncə çox xeyir var basketbolun. Çünki hər dəfə oyun momentində də məşqdə həmişə atlanırsan, atlanırsa da dartınırsan, ona görə bəli, bəli, eyni anda işləyir. Məncə həm də düzü bu gendən də asılıdır, yəni insanın ailəsində hündür boyu varsa, lap çox kömək olur basketbol, boy artımı. Zaur, kariyeranızla bağlı gələcək planlarınız? Belə deyim də, inşallah 2-3 ildə oynamaq fikrim var. Ondan sonra məşqçilik kariyerimi başlamaq istəyəm. İndi həm oyuncu, həm məşqçiyəm Astara klubunda, Zirva Astara klubunda. 2 ildən sonra yəqin ki, məşqçi kimi fəaliyyətə başlayıb, yenə Azərbaycan klublarını Avropalarda, başqa bir ölkələrdə də yaxşı bir şəkildə təmsil edəm, bir məşqçi kimi. Uğurlar, çox sağ olun. Gələcək fəaliyyətinizə, planlarınıza, bütün yarışlarda qalib gəlməyinizə ümid edirik. Təşəkkür edirik bizə vaxt ayırdığınız üçün. Çox sağ olun. Bəli, əziz izləyicilər, idmançılarımızı tanıyaq layihəsinin bugünkü qonağı Azərbaycan basketbol yığma komandasının oyunçusu, 2 qat İslam həmrəliyi oyunlarının qızıl mükafatçısı Zaur Paşayev idi. Növbəti layihələrdə görüşmək ümidi ilə idmanla sağlam qalın.